Bildiyiniz kimi 44 gün ərzində Azərbaycan ordusu öz ərazilərini işğalçı rejimdən təmizlədi və sonda bir bəyanat imzalandı. Bu bəyanatı necə dəyərləndirirsiniz və Azərbaycan sizcə nə verəcək? Xoş gördük, təşəkkür edirəm yada saldığınız və meydan verdiyiniz üçün. Mən bütün xalqımızı, sizi gəncləri təbrik edirəm və son baş verən hadisələrdə cəmiyyətdə bəzən müxtəlif fikirlik yarandı bəzi məsələlərdə. O ana qədər, o protokolun qəbuluna qədər vahid bir mövqədən hər kəs çıxış edirdi. Əlbəttə bu məsələlərin izah olunması, cəmiyyətə çatdırılması vacibdir və siz də bu məsələdə sizə göstərməyiniz təqdirə layiqdir. Əvvəllə burada üç məsələni ayırmaq lazımdır. Birinci, bəziləri həddən artıq ifrata vararaq proseslərə qiymət verəndə protokolun qələbə protokolu və yaxud da sülh sazişi kimi təqdim edib, onun bayramını keçirmək kimi cəmiyyətdə təqdim edirlər. Bu, çaşqınlıq yaradır. Bu məsələ ayrıca toxunacaq. İkinci, məsələ belə baxılır ki, müharibə qurtarıbdır. Müharibə qurtarmayıbdır. Bu, atəşkəs sazişidir və müharibə o zaman qurtaracaq ki, bizim suveren hüquqlarımız bütün işğal olunmuş ərazilərimizdə artıq bərpa olunacaqdır. Bayrağımız Xankəndinə sandıracaqdır. Proses davam edir. Rusiya hərbi qüvvələri bura gələndə mənim etirazımdan sonra bildirdim ki, bir neçə gündən sonra bu məsələ aydınlıq gələcəkdir. Gözləməyimiz lazımdır. Və doğrudan da bir neçə gündən sonra heç çəkmədən artıq Türkiyə tərəfinin mövqeyi ortada oldu və Türkiyə sülh məramlılarının da ən azından burada iştirakı və yaxud da müşahidə məntəqələrində iştirakçının təminindən söhbət gedəndən sonra o gərginlik və narahatlıq aradan qalxdı. Amma bütövlükdə həmin anda qəbul olunmuş qərar, mən hesab edirəm ki, situativ bir qərar idi. Gecə saat 3-də birdən-birə belə bir qərarın qəbul olunması situativ qərar idi. Və mən nə qədər narahat idimsə, hesab edirəm, ölkə prezidenti də, hər kəs də bu məsələdən narahat idi və son 44 gün onu göstərdi ki, ölkə prezidenti təkcə Ali Baş Komandan kimi yox, bir vətəndaş kimi çox vətənpərvər bir hisslərlə, hamıla bərabər yaşayır, ciddi şəkildə ortaya tövr qoyur. Heç bir məsələdə güzəşdə getmək istəkləri yoxdur. Bütün baskılara rəğmən, sərt üzərimizə gəlmələrə rəğmən döyüşür, təkcə söhbət döyüş bölgəsindən getmir. Siz hamınız gördünüz ki, xarici mətbuatdan gələnlər prezidentlə danışanda prokuror kimi danışırdılar. Hamısı ittiham edir, hər hərə bir ölkə göndəribdir, hərəsi boynumuza bir şeylər qoyur, hər bir detal üstümüzə gəlir. Heç gələnlərin birisi soruşmur ki, Ermənistan, Rus, Azərbaycanda nə edir ki, siz onların döyüşürsünüz? Bunlar niyə buradan çıxmırlar? Sizin əhaliniz buradan hara qovulubdur? Hər kəs gələndə erməni mövqeyində danışdı. Yəni, böyük bir çətinlik yaranmışdı. Amma mən hesab edirəm ki, bunu mətbuatda mən fikir verən baxıram, kütləvi informasiya vasitələrində, internet TV-lərdə heç kim toxunmur bu məsələ. Mən ilk dəfə olaraq toxunmaq istəyirəm. Həmin gecə saat 3-də birdən-birə o Ərəfədə vertolyotun vurulması, Rusiya vertolyotun vurulması, indi cinayət ki, qaldırıldı ondan bağlı. Eyni zamanda Ceyran Vatan yapılmalıdır. Təbii, Abşerona raketin atılması və bu raketin hansı istiqamətdən atılması da hələ sualdır və müəmmadır. Və hesab, bu da hesab kitabda axtarılır, araşdırılır, nə məsələ idi, haradan atılıbdır, hansı növ raketdir. Müxtəlif fərziyyələr vardı. Bu pressinglər, təzyiqlər və birdən-birə Rusiyanın anlaşmadan sonra dərhal hazır vəziyyətdə artıq gecəyikən ərazilərimizə daxil olması falan. Mən hesab edirəm ki, o situasiyada elə bir şey, gərgin bir vəziyyət, dramatik bir vəziyyət olubdur ki, ölkə prezidenti operativ şəkildə çox ciddi məsul qərarlar qəbul etmək məcburiyyətində qalıbdır. Və mən sizə bir oxşatma deyim, bunu mütləq siz verin. Təxminən belə bir vəziyyət yaranmışdır ki, məsələn, bir arenada sirkdə tamaşaçılar oturubdular və tamaşa gedir və birdən-birə gəlin məlumat verirlər ki, ayının qəfəsi qırılıbdır və aya qəfəsdən çıxıbdır, əhalinin üzərinə gələ bilər. Təlimçi dərhal qərar qəbul etməlidir. Qəfəs almaq mümkün deyil aynı bu anda, tamaşaçılar təhlükə altındadır. Dərhal ona bir qida və təlim vaxtı öyrətdiyi velosipedi verib, arenaya buraxır və onun orada fırlanmasını təmin edir. Zaman qazanır və sakitçilik yaradır. Bəlkə oxşatma o qədər də normal olmadı, amma hər halda təxminən belə bir vəziyyət yaranmışdı. Geopolitik şərtlər
proses biz başladığında farklıydı, ama 44 gün müddətində hatırlayın, ayın 10-da oktyabrda ilk dəfə bizi atəşkəs məsələsi ortaya qoyulanda bizi provokasiya çəkməyə çalışdılar. Biz sakitcə qüvvələrimizi qorduq, dayandıq və göstərdik ki, ermənilər bu işlərlə məşğuldurlar. Sonra bir daha atəşkəs məsələsində çağırışlar olanda biz yenə də dayandıq, ama erməni tərəfi müxtəlif işlər gördülər. Onlarda da ballistik raketlərdən istifadə olundu və bizim dinç yerlərimiz vuruldu. Bizi Rusiyayla toqquşdurmağa çalışdılar. Və son anda, bu son baş verən hadisələrdə də vertolyot vurulması, Abşerona raketin düşməsi, təzyiqlər və dərhal fərqli-fərqli davranışların ortaya çıxması onu göstərir ki, həm ordumuzun qorunması, əhalimizin qorunması, nəticələrin qorunması və bizim ordunun ermənilərlə döyüşdən yayındırıb fərqli istiqamətdə kimlənsə toqquşdurub əzmək planları olub. Ortada çox ciddi planlar olub və bu razılaşdırılmış planların əsasında həm də ölkədə etimadsızlıq mühitinin yaradılması və milliyyətçi qüvvələrlə də əsasən kosmopolit qüvvələrin toqquşması meylinin ortaya salınması istəkləri də olubdur. O anda mən hesab edirəm ki, seçim imkanı buydu, bu olub. Mən bunu bir faciə adlandırıram. Bu sadəcə olaraq heç birimizin xoşumuza gəlməyən bir episod olmasına baxmayaraq mən bunu belə dəyərləndirmişdim. İndi hələ bir fikir deyir və deyim ki, bir yanlışdır ki, bəzən Rus olsun bura gəlib, amma hər kəs başlayır malalamağa. 5 ildən sonra onlar çıxartmaq alınacaqmı? Əlbəttə olacaq. Mən bilirsiniz nədən əsas nəyi danışıram. İndi mən baxıram. 27 sentyabrə qədər Rusiyanın sağından gidip solundan çıxıb onu tərifləyənlər müharibənin fəal dönəmində bir saxta vətənpərvərliklə Rusiyaya qarşı o şey qalmırdı deməsinlər. İndi yenə də əvvəlki mövqelərindən qayıdıb çıxış edirlər. Biz nə şərtlər nə qədər dəyişikliklər olursa olsun bir məqamda tam sümükləşmiş bir bizim yanaşmamız olmalıdır millət olaraq. Azərbaycan taliyini Azərbaycan ordusu həll edəcəkdir. Azərbaycan xalqı özü həll edəcəkdir. Üçüncü dövlətin gəlib bizə burada ağıl verməsinə ehtiyac yoxdur. Biz qələbənin bir adımlığında, tam qələbəni götürmək məqamında 2-3 gündən sonra artıq məsələ bitdiyi halda geopolitik şərtləri dəyişdirərək bizdən asılı olmayan, yəni biz Ali Baş Komandan olaraq, xalq olaraq, əsgər, general, zabit olaraq, diaspor olaraq, bütün fədakarlıqları, ölçülü bütün şərtləri elədiyimiz halda bizim o istədiyimiz nəticəni o anda almağa imkan vermədilər. Bu etiraf olunmalıdır. Amma məsələ bitdi deyil, məsələ bitməyibdir. Alınan olan nəticələr kifayət qədər ciddi nəticələrdir və bu baş verən son epizodla da əvvəlki nəticələrin üstündə kölgə salmaq olmaz. O diplomatik gedişdə, əgər bizim diplomatiya bir addım geri çəkilibsə və zaman qazanıb başqa bir addım atmağa hazırlaşsa, bu çox normal qəbul eləmək lazımdır və diplomatiyada yalnız önə getdi məsələsi olmur. Bir addım geri çəkilib, sonra 2-3 addım qabağa getmək, nəticələri qorumaq çox böyük ustalıq tələb eləyir. 10 oktyabrda da Azərbaycan cəmiyyətində bir sınıqlıq yaranmışdı ki, bu niyə atəşkəs dayandı, biz niyə sona qədər getmədik? Nə baş verib dəsində? Mən sizə deyim, bu narahatlıq üçün əsas qalmadı. Ordu yerində, insanların əhval-ruhiyyəsi yerində, əldə elədiyimiz nəticələr yerində, əsgərimiz tutduğu yerdə dayanıbdı, heç bir statusdan söhbət getmir. Ermənistan-Azərbaycan ərazisini tərk eləməlidir. Azərbaycanda sülhməramlı missiyanı artıq bir dövlət yox, iki dövlət, qardaş Türkiyədə yerini yetirsə 2+2 məsələsidir və gəldik sizin dediyiniz suala ki, 5 ildən sonra nə olacaq? Hələ 5 gündən sonra nə olacaq belə məlum deyil. Yəni biz istədiyimiz anda, istədiyimiz qüvvəni Azərbaycanın çalmaq hüququna malikik. Bunu bizim əlimizdən heç kim almayıbdır. Bu gün artıq səhər-səhər və dünən axşam da mən bəzi informasiyalar götürdüm Ermənistan saytlarından. Artıq Ermənistan tərəfi, məsələn, Arikyan müşavir səviyyəsində Kəlbəcərdən, Ağdamdan göstəriş verir ki, ermənilərə çıxmayın hələlik. Amma Kəlbəcərdə yaşayan bir erməni yazmış ki, Rusiya sülhməramları artıq... Bizi çıxarır, təbii. Yəni, o çıxarır başqa. Mən demirəm ki, çıxara biləcək, çıxara bilməyəcək. Yəni, Erməni tərəfin bu protokola nə qədər hörmətlə yanaşacağından söhbət gedir. Bilirsinizmi? Bu məsələnin bir tərəfi, ikinci bir tərəfdən Ermənistanda olan Azərbaycan işğal olmuş ərazilərində olan erməni ordusunun rəhbəri deyib ki, biz çıxmaq istəmirik. O da belə bir bəyanatdan çıxış eləmişdi. Hər halda bunların deməklə deyil. Yəni, onlara belə bir qüvvəsi qalmamışdı. Etiraflarına görə Xankəndi ətrafında 200-300 nəfər adamları qalırdı son anda.
Biz istədiyimiz anda istədiyimiz qüvvəni buradan çıxararıq. Yəni birinci gələn qüvvə baza kimi bura gəlmir. Həlbəttə mən söhbətimin əvvəlində dedim ha, mən Rusiya tərəfinin sülhməramı ki burada iştirakında maraqlı deyiləm. Xalqımızın onlara etimadı yoxdur. Kimi xoşuna gəlir, kimi xoşuna gəlməsin. Xocalı hadisəsi, 20 yanvar. Təbii bundan əvvəlki və sonrakı proseslər Azərbaycan torpaqlarının Ermənistan yaranması elə son prosesin gedişində indi hər bir nağıl danışmaqla məşğuldur. 9 ton silah bir verirdi, davamlı şəkildə humanitar yardım altında silahları davam elətdirirdi. Texnikalar vurdusa texnika gəlirdi. Bizim radar sistemi pozmaq üçün onlara yeni krasukalar verməyə başlamışdılar və s. bunlar gerçəkdirlər və yaxud da Gümrüdəki hərbi hissə komandiri özü demişdi ki, o vaxtları Azərbaycan torpaqları işğal olunanda biz orada birmənə şəkildə iştirak eləmişik və s. Amma Rusiyanın Azərbaycan münasibətləri sahmana düşməsini biz tərəfdarıyıq. Onu da etiraf eləməliyik ki, müharibənin bu üçüncü etapında kifayət qədər obyektiv davranmağa siyasi rəhbərlik çalışdı. Orada müxtəlif təbii ki, qüvvələr vardı. Putin şəxsən çox məsələlərdə səbrlə davranırdı və mən burada Türkiyə Rusiya münasibətlərinin də bu məsələ çox ciddi şəkildə töhfə verdiyinin tərəfindən və o formula mən də çıxış eləmişdim ki, 2+2 formatında bu məsələlər həll olmalıdır. Masada 2+2 formatı gəlir. Yəni dediyimiz nədən ibarətdir? Əvvəla biz istədiyimiz qüvvəni Azərbaycan istədiyimiz vaxt çıxara bilərik. Hüquqi cəhətdir. Üstəlik o bir sənəddir. Nə qədər 3 belə sənəd olub, atəşə sənədi, heç nəzərə alınmıbdı onları. Üçüncü tərəfdən bu baza deyil. Burada hər hansı bir ölkənin nərbi hissəsinin bazası yerləşməsi Milli Məclisdə ratifikasiya olunacaq, paraflanacaq sənəddən keçə bilər. Burada hər kəs yarıb burada istədiyi formada baza yarada bilməz və qala bilməz. 2000 nəfər bir qüvvənin də bura gəlməsi də bir böyük faciə deyil. Üstəlik də biz əgər doğrudan doğruya orada göstərildiyi kimi bu missiya indi artıq rahatlıq yarandı, yəni Türkiyədə qoşuldusa bu missiya Rusiyayla birlikdə bizim Kəlbəcər və Ağdam və Ağdərənin bir hissəsini biz silah yoluyla təmizləmə məsələsini dayandırıb onların dinç yolla təmizlənməsinə nail olacaqsa bu da uğurdur. Yəni bir və bizim bir gedib hər hansı bir əsgərimiz şəhid olsun. Düzdür, savaşda şəhidlərimiz var. Allah onlara rəhmət eləsin. Biz onların əldə etdiyi nəticələrə görə bu gün burada oturmuşuq. Amma bir də var ki, dinç formada da onların çıxmağı təmin olsun. Olunacaqsa bu da bizim uğurdur. İkinci bir tərəfdə, mən baxdım tənqid tərəflərini yanaşıram. Bizim Xan kəndinə girməyimiz, ordu olaraq girməyimiz, amma indi sülhməramlarla birlikdə girməyimiz də fərq eləyir. Çünki erməni tərəfi orada demək olar ki, artıq döyüşçüləri, özləri etiraf edir ki, 200-500 arası döyüşçümüz heç qalmamışdı. Amma dinç əhalinin bir hissəsini girov olaraq saxlamışdılar. Bilirsiniz, yolları bağlamışdılar, çıxmaq imkanı olmasın. Hətta jurnalistlər də orada saxlamışdılar, girov kimi saxlamışdılar, 58 jurnalist çıxmasınlar. Məqsəd nə idi burada? Məqsəd orada o adamların qırğınını öz əllərlə mi, hansı formada, muzluların əlindən mi, dinç sayılacaq əhalini və jurnalistləri qətliam eləmək və dünyaya bir soyqırım kimi təqdim etmək məqsədləri vardı. Alınmadı. İndi orada artıq bu məsuliyyəti Rusiyanın və Türkiyənin üzərinə qoymaq məsələsi ola bilər. Belə bir hərəkət əl atsalar. Onlarla bərabər Azərbaycan ordusu və yaxud da polisi ora daxil olacaqdır. Orada bizim ərazimizdir. O ərazilərdə Azərbaycan pasportları veriləcəkdir. Orada pasport veriləndə təbii ki, filtrasiya prosesi gedir bilirsiniz. 88-ci ilə qədər orada doğulmuş vətəndaşlarımızdan və onların övladlarından söhbət gedir. O gələn adamlardan sonra yerləşdirilənlərdən təbii ki, söhbət getmir. Yaşayacaqlarsa, qalacaqlarsa, Azərbaycan konstitusiyası əməl eləyəcəklərsə, Şəmkirdə, Ordubadda bir Azərbaycan vətəndaşı necə yaşayırsa, onlar da orada o cür yaşayacaqlar. Sualın növbəti sualı ki, orada yaşayacaq deməli, hansı şərtlərlə yaşamalıdır və idarə etmə forması necə olmalıdır? Mən fikrimi davam elətdirim. Canan Məhrəm Əliyevin çıxışından da göründü ki, biz orada idarə etmə sistemini yerli şərtlərə və şəraitə uyğun olaraq quracağıq. İndi komendə saatlısa, təbii ki, orada hərbçilər bir komendaturlar hələlik yəqin təşkil edirlər və yaxud da Daxili İşlər Nazirliyi ilə birlikdə bir işlə görəcəklər. Amma sonra üçün orada filtrasiya prosesindən sonra, təmizləmə prosesindən sonra orada cinayətkarlar var, başqa ölkədən gələn terroristlər var, döyüşməyə gələn və s. bu təmizləmədən sonra qeyri-qanun köçürənlər, təbii adamlar vardı. Azərbaycan vətəndaşı olmuş, Azərbaycanda doğulmuş, erməni əsilli azərbaycanlılar Azərbaycan pasportlarını yenidən alandan sonra, qeydiyyata düşəndən sonra bütün vətəndaşlarımızın daşıdığı hüquqları daşıyacaqdılar və məsuliyyəti də daşıyacaqlar təbii ki.
normal şəkildə də yaşayacaqlar. Bu vəd deyil. Bu Azərbaycan tərəfindən həmişə ortaya qoyulan əməldir. Azərbaycanda çox millətli, dövlətli, bütün etnoslar normal şəkildə yaşayır. Heç kim, heç kimi etnos, hansı etnos olduğuna görə tanımır. İnsanlar hər kəsi vətənsəliyə görə qiymətləndir və tanıyır. Şəhətlərimiz arasında türk də, kürt də, ləzci də, talış da, rus da, yahudi də oldu. Hər bir ailədə sayğı eyni səviyyədə oldu hər kəs tərəfindən. Bağlarımızdır. Amma orada Ermənistan vətəndaşı, erməni vətəndaşı, daha doğrusu erməni əsli Azərbaycan vətəndaşı Azərbaycana qarşı cinayət törədibdirsə, Xocalı soyqırımında başqa məsələlərdə Azərbaycana qarşı döyüşübsə, bunlar da aydınlaşdırılacaq təbii ki. Bunlar da Azərbaycan qanunvericiliyinə görə təbii ki, qiymətləndiriləcəkdir. Normal vətəndaşlarla bizim heç bir işimiz yoxdur. Biz erməni tərəfindən iki nəfər götürülmüşdü, heç Ermənistan qəbul eləmirdi onlar, doğru mu? Biri, bir, iki qoca var idi. Dedilər, amma biz onları sağ salamat götürüb, sistem köçürmək, dərman vermək, yemək vermək, qida verib, sonra onları vermək istəyirdi. Yaxud da bir keşlərini saxlamışdılar, hərçənd o deyirdi, mən zorla gətirdim. Yalan deyirdi təbii ki, bütün nərbislərinə keşlər gəlirdilər, onları əhvəruhiyə verməyindən. Amma buna baxmayaraq, Azərbaycan tərəfi Allah xətirinə bir ibadət edən adamdır deyən ona sayğını ilə yanaşdı, hətta burada ibadət eləməyində şərait yaratdı. Azərbaycan tərəfi Gəncəyə raket attılar. Azərbaycanlılar orada şəhid düşdülər. Amma erməni əsilli bir vətəndaş yaralanmışdı. O şəhid ailələr onu qucağında təcil yardım maşını apab qoydular. Hansı dünyanın harasında hansı millət belə davranar? Amma biz davrandıq. Yəni biz hesab edirik ki, bugünkü Qarabağda savaşımız sülhə məcbur etmə əməliyyatları idi, terrorizmə qarşı mübarizə idi, ölkəmizin ərazi bütövlüyünü təmin eləmək idi, həm də orada olan erməni əsilli Azərbaycanlılar da girov vəziyyətdən qurtarmaq idi. Artıq onların arasında elavanda çıxış edənlər var ki, biz yerimizdən, yurdumuzdan niyə elədik, biz yaşayırdıq. Özləri deyirlər ki, niyə Azərbaycan torpağını iddia edirdiniz? Olar Azərbaycan torpağıdır. Yəni, bu insanların və ölkə prezidenti dəfələrlə bildirib. Ermənilərlə Gürcüstanda da birlikdə bir kətdə yaşayanlarımız vardı, Rusiyada da yaşayanlarımız vardı və s. başqa yerdə. Əlbəttə, bu psixoloji cəhətdən çox ağır məqamdır. Bunu mənim dəyərləndirməyimə verdiyim bir fikir, Quran ayəsi deyil, əstəğfurullah, və yaxud da kimisə dediyi fikir. Amma prinsip etibarından Azərbaycan xalqı orada erməni əsilli dinç insanların yaşamasına qarşı heç bir məsələsi olmayıbdır. Döyüşlərdən sonra azad edəmiz ərazilərə bax. Bir dənə dinç yerə xətər toxunmadan Azərbaycan əsgəri orada daxil olubdur. Yalnız hərbi legitim hədəflər vurulubdur. Lakin ölkə başlığı xəbərdarlıq etmiş ki, hərbi adiyyətlərdən kənar qalmıb. Fərzmən, mən istəyirəm, sonra siz bu məsələyə də toxunasınız. Azərbaycan vətəndaşlığı qəbul etmək istəməyən, Azərbaycan vətəndaşı olmaq istəməyən və bu qanunlara idarə olmaq istəməyən və Qarabağda hazırda məskunlaşmış erməni necə olmalıdır? Azərbaycan konstitusiyasına hər kəs əməl etməlidir. Bu günləri döyüş zonasının kənarında, burada Bakıda, siz, mən ya başqası, Azərbaycan qanunlarına hörmət eləməyəcəksə, biz qanun qarşısında cavab verməliyik. Bəzən Azərbaycanda siz jurnalistləri, yaxud da deputatı, yaxud da kimisə, törətdiyi hadisə görə cinayət məsələsinə cəlb edirlər. Aləm qarışır bir-birinə. Qardaşım, heç kimi, heç bir status qorumur. Hər kəs qanun qarşısında cavab verdi. Keçmişdə nazir olub, indi məhbəsdədir. Deputat olub, həbsdədir. Nə bilim, kim olub, jurnalist də həbsdədir. Qanun qarşısında hamı cavab verdi. Yəni, bunun burada etnik cəhətdən heç kimi aidiyyatı yoxdur. Azərbaycanda həyat normaya düşəndən sonra, hətta dünənə qədər vətən uğrunda savaşınlar, bəzən birinci savaş, vətən savaşından sonra veteranlardan bəziləri eləyirdilər. Yersiz tələblər qoydular, mən savaşmışam falan. Bir savaşçılara hörmət eləyir millət. Bundan sonra daha çox hörmət eləyəcək. Amma mən veteranam deyən, heç bir hüquq tanımıram deyən bir şey yoxdur. Hər kəs qanun qarşısında bərabərdir. Sən dünən elədiklər üçün çox sağ ol. Bugün qanun qarşısında cavab versin. Erməni vətəndaşlar, əgər Azərbaycanda qanunlara əməl eləməyəcəksə, Azərbaycan qanunlarından cəzalanacaqdır. Erməni əsilli azərbaycanlı, Azərbaycan arasında yaşayaraq, Azərbaycan qanunlarının istifadə edərək biznesini qura bilər, yaxşı pul qazana bilər, torpaq sahələri becərə bilər, bizim orada yaxşı ərazilərimizdir. Bütün vətəndaşlar kimi bütün hüquqlarında da, istirahat hüquqlarında, maaşlı, bütün hüquqlarda. Biz bunu həmçinin göstərmişik, bu söz deyil, biz millət olaraq, dövlət olaraq bunu eləmişik.